Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan tərəfindən Qarabağda döyüşlərə cəlb olunmuş Rusiya vətəndaşı Dubakov Eduard Sergeyeviçin cinayəti üzrə məhkəməsinin növbəti iclası keçirildi. Hakim Samir Əliyevin sədrliyi ilə keçiriləcən prosesdə ittiham aktının elan olunması və təqsirləndən şəxslərin dindirilməsi məsələlərinə baxıldı. Rusiya vətəndaşı olan Dubakov Eduard Sergeyeviç barəsində Azərbaycan Cinayət Məcəlləsinin 214.3.1 terrorçuluq, terrorçuluğu maliyyələşdirmə 218.2-ci cinayətkarlarla birlikdə və yaxud təşkilatda, habelə mütəşəkkil dəstələrin təşkilatçılarının, rəhbərlərinin və ya sair nümayəndələrinin birliyində iştirak etmə, 318.2-ci Azərbaycan Respublikasının dövlət sərhədinin qanunsuz olaraq keçmə maddələri ilə ittiham irəli sürülüb. Dindirilmələrdən sonra hakim belə bir qərara aldı ki, növbəti məhkəmə iclası iyulun 3-də saat 15-də keçiriləcək.